Yəbənim təhsilalarında proqramlar sadələşdirilib. Bəzi mövzular ixtisar olunub. Oxağın müxbirinin məlumatına görə, bunu Dövlət İmtahan Mərkəzinin mətbuatla iş və elektron kommunikasiyasının sektorunun müdiri Anlar Xaxılarzadə AZTM-nin nefrində yayımlanan çıxışa doğru proqramında qonaq olarkən deyib. O bildirib ki, bu imtahanda düzəş etmək deyil, Bu sadəcə olaraq abduriyentlərə dəstək vermək məqsədi ilə atılan addımdır. Abduriyentlərin bilik səviyyəsinin qiymətləndirilməsi ədalətli şəkildə aparılır.